Qoç. Payızın ilk ayı qoçlar üçün narahatlıqlarla dolu keçəcək, evdə problemlər yarana bilər. Bu səbəbdən də planlaşdırılan görüşləri və ya səfərləri təxirə salmaq lazım gələcək. Ancaq narahat olmayın, hər şey gözlədiyiniz kimi olmasa da sentyabrın ikinci yarısında qismən yoluna düşəcək. Karyera tərəfdən isə sentyabrın ilk yarısı məhsullar olacaq. Bir neçə vacib işin öhdəsindən gələcək, gələcək üçün planlar barədə qərar verəcəksiniz. Ayın ikinci yarısı hər hansı ciddi məşğuliyyətdən daha çox əyləncə və xoş görüşlər üçün əlverişli olacaq. Biraz istirahət heç kimə zərər vermir. İstirahət edin, həmçinin sağlamlığınızla da məşğul olun. Buğam. Sentyabr ciddi çətinliklər gətirməsə belə asan və rahat keçməyəcək. Ayın ilk günləri kiçik məşədə anlaşmazlıqları, yaxınlarınızla mübahisələrin olacağı gözlənilir. Onlarla yumorla yanaşmaq lazımdır. Anlaşmazlıqları aradan qaldırmaq və hər kəsin pozitivə köçülənməsi üçün bir neçə zarafat kifayət edəcək. Sentyabrın sonu yaxınlaşdıqca isə müsbət tendensiyaların təsiri güclənəcək. Ayın ikinci yarısı ünsiyyət üçün xüsusilə əlverişli olacaq. Köhnə tanışların əhatəsində gözəl vaxt keçirəcəksiniz. Yeni tanışlıqlarınız ürəyinizcə olacaq. Bundan əlavə boğalar payızın ilk ayında yeni bir münasibətə başlaya bilər. Əkizlər, payızın ilk ayında əkizlər yaxşı xəbərlər alacaq. Özünüzə vaxt ayırın. Bir müddət sonra sizə nəyin uyğun gəlmədiyini, nəyə nail olmaq istədiyinizi və bunu necə əldə edə biləcəyinizi başa düşəcəksiniz. Ayın ilk yarısı vacib məsələləri müzakirə etməmək daha yaxşı olar. Çünki gərgin ola bilərsiniz, tez əsəbləşəcək və inadkar olacaqsınız. Münasibətlərdə ani qərarlar verməməyə çalışın. Sentyabrın sonları uzun müddətdir görüşmədiyiniz dostlarınızla qarşılaşma ehtimalınız var. Hətta əvvəllər ünsiyyətdən qaçan insanlar da sizinlə danışmaq istəyəcəklər. Xərçəng, sentyabr ciddi söhbətlər mühüm planların müzakirəsi üçün yaxşı aydır. Rahat bir atmosferdə biznes sahəsində müttəfiqləriniz kimi görmək istədiyiniz insanlarla ünsiyyət qurmaq şansınız olacaq. Onlar sizi bəyənəcəklər, maddi problemlərinizi də bu yolla həll edəcəksiniz. Bu ay üçün yorucu işlər, həmçinin ciddi xərç tələb edən fəaliyyətlər planlaşdırmayın. Gücünüzü, imkanlarınızı, o cümlədən maliyyə imkanlarınızı həddən artıq qiymətləndirməyə meylli olacaqsınız. Ailəvi problemlərinizi də qismən aradan qaldıracaqsınız. Sentyabrın sonlarına doğru ayrılan xərçənglərin barışma ehtimalı var. Bunun üçün biraz səy göstərmək lazımdır. Şir. Sentyabrın birinci yarısı şirlər üçün yaxşı keçəcək. Bu zaman emosional fon xüsusilə əlverişli olacaq. Heç bir şey əhvalınızı pozmayacaq. Dostlarla görüşlər, onlarla həyəcanlı səyahətlər gözlənilir. Məzuniyyətdən qayıdan şirlər yeni iş mövsümünə tam hazır başlayacaq. Zamanla müsbət tendensiyaların təsiri azalsa da, bu sizi məyus etməyəcək. Ayın ikinci yarısı hadisələr istədiyinizdən daha yaxşı inkişaf edəcək. Lakin bu planlaşdırılan hər şeyi etməyə mane olmayacaq. Xüsusilə diqqətli olmanız lazım olan yeganə sahə maliyyədir. Pulla bağlı istənilən qərar yaxşı düşünülmüş olmalıdır. Qız, yeni iş mövsümü qızlar üçün qeyri-adi görüşlərlə başlayacaq. Bəlkə də çoxdan gözlədiyiniz iş təklifini məhz bu ay alacaqsınız. Sentyabr çox şey öyrənə biləcəyiniz, insanlarla tanış olmaq şansınız olacaq. Sizə deyilən hər şeyi diqqətlə dinləməyə çalışın və bu sual verməkdən çəkinməyin. Belə olarsa gələcək üçün yaxşı karyera imkanları mümkün ola bilər. Sentyabrın ilk yarısı hadisələrlə zəngin olsa da, ikinci yarısı daha sakit keçəcək. Ayın ikinci yarısı köhnə işlərin tamamlanmasına həsr olunacaq. Bunun öhdəsindən gələrək özünüzü daha sərbəst və inamlı hiss edəcəksiniz. Planlaşdırılmamış xərclər ehtimal olunur. Uzun müddətli münasibətiniz bəlkə də bu ay evlilik təklifi ilə daha da ciddiləşəcək. Tərəzi, bu ay başqaları ilə münasibət qurmaq həmişəkindən daha çətin ola bilər. Sentyabrda köhnə tanışlarla belə ümumi dil tapa bilməyəcəksiniz. Ancaq buna baxmayaraq fikir ayrılıqları və mübahisələr münasibətləri korlamayacaq. Qarşılıqlı iddia və təhqirlərə səbəb olmayacaq. Hamı sizin iddialarınızı dəstəkləməsə belə, bu sizi sevmədikləri mənasını vermir. Bütün vacib işlər sentyabrın birinci yarısı üçün planlaşdırılmalıdır. Bu zaman diqqətinizi cəmləmək daha asan olacaq. Ayın sonu yaxınlaşdıqca diqqətiniz yayınacaq və istədiyiniz nəticəni əldə etmək çətin olacaq. Əqrəb, sentyabr ayında əqrəblər sadə və başa düşülən praktiki problemlərin həllinə diqqət yetirməlidir. Bu problemlərin öhdəsindən tək başına gəlmək gücündə olsanız belə, yaxınlığınızda kömək etmək istəyənlər də az deyil. Ümumilikdə sentyabr əqrəblər üçün çox yaxşı keçəcək. Ay, dostlarla görüş, ruh həssə yaxın olan insanlarla ünsiyyət üçün çox uyğundur. Onları ziyarətə dəvət etmə məqsədi yaxşı olardı. Hər kəs sizinlə əla vaxt keçirəcək, sizi narahat edə biləcək heç bir hadisə baş verməyəcək. Söhbət üçün maraqlı mövzular ortaya çıxacaq. Bu ay lazım olmayan mübahisələrin çıxmasını istəmirsinizsə, puldan danışmayın. Bu xatanı sentyabrda sizə qarşı həyata keçirilən təxribatlara tab gətirməyin. Bu ay xatanlar üçün çətin olacaq. Sanki ətrafınızdakılar səbrinizi sınayır, sanki xüsusi olaraq sizi tarazlıqdan çıxarmağa çalışırlar. Reallıq budur ki, onlar sizə qarşı pis niyyətli deyil. Bütün bu davranışların səbəbi anlaşmazlıqdır desək, yanılmarıq. Özünüzü itirməyin, heç kimə heç nə ilə bağlı izahat verməyin, heç kimə vaxt ayırmayın. Hər şey zamanla yoluna düşəcək. Ayın ortaları kiçik pul gəlirləri və hədiyyələr gözlənilir. Ay alış-veriş üçün də əlverişli olacaq. Yalnız özünüz üçün deyil, həm də yaxınlarınızı sevindirəcək bir şey ala bilərsiniz. Oğlaq,
Sentyabr ayı isə xoşa gəlməz sürprizləri gətirməyəcək, əsəbi və narahat etməyəcək, sakit keçəcək. Yeni iş mövsümünə oğlaqlar çox gümrah başlayacaq. Həmçinin yaxınlarınızla münasibətlərdə yaxşılığa doğru dəyişikliklər olacaq. Böyük ölçüdə səyləriniz sayəsində uzun müddətdir ki, davam edən bəzi mübahisələrə son qoymaq, ümumi planlarda razılığa gəlmək mümkün olacaq. Son zamanlar sizi narahat edən bəzi vacib məsələlər haqqında düşünmək fürsəti yaranacaq. Əldə edəcəyiniz nəticələrdən razı qalacaqsınız. Mürəkkəb və qeyri-müəyyən situasiyaları idarə etmək bacarığınıza şübhə edənlər fikrini dəyişəcəklər. Dolçam, sentyabr uzun müddətdir təxirə salınan işləri yada salmaq üçün əlverişli aydır. Bu ay onlarla məşğul olmaq istədiyiniz nəticəni əldə etmək şansınız olacaq. Ənənəvi üsullarla çətinliklərin ötəsindən gələ bilməyəcəksiniz. Buna görə də sınaqlara hazır olun. Yeni bir yol tapın, kömək üçün köhnə dostlara müraciət edin. Onlar sizi ruhlandırmaq gücünə sahibdirlər. Gözlənilməz mənbələrdən kiçik məbləğdə nəqd pul daxil olmaları ehtimalı var. Aldığınızı dərhal xərcləməyin, düzgün hərəkət edin. Bu pula yaxın zamanda böyük ehtiyacınız olacaq. Sentyabrın sonlarına doğru yeni iş təkliflərinə açıq olun. Balıqlar. Balıqlar sentyabr ayında maddi məsələlərdə diqqətli olmalıdır. Bu ay maliyyə ilə bağlı hər şeydə bir qədər qeyri-ciddi olacaqsınız. Bu səbəbdən də israfçı xərclər, uğursuz alışlar ehtimal olunur. Ancaq ayın ikinci yarısı yaxşı keçəcək. Sentyabr adi işlər üçün uyğundur və yeni bir münasibət üçün əla vaxtdır. Bəlkə də uzun illərdir gözlədiyiniz insanı məhz payızın ilk ayı olan sentyabrda tapacaqsınız. Münasibətləri olan balıqlarda isə xırda fikir ayrılıqları olsa da bu ayrılığa səbəb olmayacaq. Əksinə aranızdakı əlaqələri daha da gücləndirəcək.